5-ci çağırış Milli Məclisinin deputatı Xan Hüseyin Kazımlıya məxsus şirkətlərin adı məlum olub. Siyahını araşdırmaçı jurnalist Cavanşir Həsənli yayıb. Milli Məclisin keçmiş deputatı Xan Hüseyin Kazımlıya şirkətlər 1. Humay Broiler MMC 2011-ci ilin avqust ayında qeydiyyatdan keçib. Təsisçisi və qanuni təmsilçisi Xan Hüseyin Kazımlının oğlu Damir Kazımlıdır. 2. Barat Kəndli Təsərrüfatı MMC 2004-cü il avqust ayında qeydiyyatdan keçib. Təsisçisi və qanuni təmsilçisi Xan Hüseyin Kazımlının qardaşı oğlu Muğan Bank Açıq Səhmdarlar Cəmiyyətinin imişli filialının keçmiş müdürü Dəyanət Kazımlıdır. 3. Dəyanət Gələcəyə Baxış MMC 2013-cü il iyun ayında qeydiyyatdan keçib. Qanuni təmsilçisi Dəyanət Kazımovdur. 4. Agroflora MMC 2011-ci il iyun ayında qeydiyyatdan keçib. Təsisçisi və qanuni təmsilçisi keçmiş deputatın oğlu Samir Kazımovdur. 5. Faruz MMC 2001-ci il aprel ayında qeydiyyatdan keçib. Qanuni təmsilçisi keçmiş deputatın qohumu Kazımov Daşqın Barat oğludur.